Bakı Mühendisliği Universitetinde 28 May Müstəqillik Günü münasibətilə tədbir keçirilib. Tədbirdə çıxış edən Bakı Mühendisliği Universitetinin rektoru Profesör Havar Məmmədov 104 il bundan öncə 1918-ci il mayın 28-də Azərbaycan millətinin müsəlman şərqində ilk demokratik parlament respublikası yaratdığını xatırladıb və Azərbaycan Xalq Cümhuriyyətinin qurulmasının qədim dövlətçilik ənənələrinə malik xalqımızın həyatında yeni bir mərhələnin başlanğıcı olduğunu vurğulayıb. Cəmi 23 ay mövcud olmuş Xalq Cümhuriyyətinin gördüyü böyük işlerden bəhs edən rektor təəssüflə bildirib ki, həmin dövrdə olduqca mürəkkəb siyasi şəraitdə yaranmış dövləti qoruyub saxlamaq mümkün olmayıb. Dövlət müstəqilliyimizin yenidən bərpasından sonra ilk illərdə yaşanan siyasi prosesləri nəzərə çatdıran Ali Təhsil Ocağının rəhbəri yalnız Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışı ilə Azərbaycanda daxili ictimai siyasi sabitliyin yarandığını deyib. Tarixi proseslərin, müstəqilliyin qoruyub saxlamağın daha çətin, məsuliyyətli bir iş olduğunu bildirən Havar Məmmədov, ümumilli lider Heydər Əliyevin Azərbaycan dövlətçiliyinin qorunması, müstəqilliyimizin əbədi olması üçün qətiyyətli addımlar attığını, ölkədə davamlı ictimai-siyasi sabitliyi bərqərar etdiyini, hərbi sənayemizin qurulduğunu, bütün sahələrdə əsaslı islahatlar aparıldığını, bir çox taliyyə yüklü enerji layihələrinə imza atıldığını vurğulayıb. Ulu Öndərin layiqli varisi, Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə ölkəmizdə siyasi, iqtisadi və sosial silahların uğurla gerçəkləşdirdiyini fikirlərinə əlavə edən Havar Məmmədov, keçən qısa zaman kəsiyində qazanılmış mühüm nailiyyətləri sadalayıb. Ötən illər ərzində Azərbaycanın hərbi, iqtisadi qüdrətinin daha da artdığını önə çəkən rektor, 44 günlük vətən müharibəsində əldə olunan tarixi qələbənin kökündə Prezident Ali Başkomandan İlham Əliyevin həyata keçirdiyi güclü dövlət, güclü ordu, milli birlik strategiyasının bu dövrdə yetişdirilən vətənpərvər gəncliyin misilsiz qəhrəmanlıqlarının dayandığını bildirib. Çıxışının sonunda müstəqillik günü münasibətilə ən xoş diləklərini çatdıran, gənclərə tövsiyələrini verən rektor doğma Azərbaycanımızın dövlət müstəqilliyinin əbədi olacağını vurğulayıb. Bayram tədbiri Bakı Mühəndisliyi Universitetinin Bədi Yaradıcılıq Bölməsinin müdiri, sənətşünaslıq üzrə fəlsəfə doktoru Zəminə Axundovan rəhbərliyi ilə hazırlanmış konsert proqramı ilə davam edib. Tədbirdə universitet tələbələrinin ifasında bir-birindən maraqlı mahnı və rəqslər təqdim olunub. Ayrılıq məndən düşəndə.